Gəl qaçaq dünyadan. Gəl qaçaq dünyadan, qaçaq dünyadan. Gecənin birində, günün birində bilim ki, əllərin əllərindədir. Gəzək ulduzların şəfəqlərində. Nə pulumuz olsun, nə də evimiz, odlu qəlbimizlə nəğmə içərik. Qızıl saraylarda yaşamarıq biz, daşlardan balaca yuva tikərik. Təki ürəyimdə kədər güləndə, isti çay verəsən ürəyə açıq. Axşam yorğun arğın işdən gələndə, şeir deyə-deyə qabağıma çıx. Öpüm, sığallayım saçlarını mən, dinçlik bağışlayım ayaqlarına. Mən sənə daş qaş da ala bilməsəm, qəlbimi taxaram barmaqlarına. Yaman üşümüşəm, ay ömrüm, günüm, ilıq nəfəsinin sihrinə uyum, gətir əllərini başına dönüm, öpüm gözlərimin üstünə qoyum.